Qarabağda qeyri-qanuni hərbi xidmətdə olan əsgərlər bir həftəlik məzuniyyətlə Ermənistana dönüblər. Onlara əvvəlcə bildirilmiş ki, bundan sonraki xidmətlərini Ermənistan ərazisində davam etdirəcəklər. Ancaq bugün əsgərlərin bəzi qruplarına xəbərdarlıq edilib ki, istənilən halda Qarabağda xidmət aparacaqlar. Bu isə əsgər valideynləri və yaxınlarının etirazına səbəb olub. Bununla bağlı erməni mediası xəbər verir. Bildirilir ki, onlarla əsgər valideyni hazırda Sarkisyan adına hərbi institutun qarşısında etiraz aksiyası keçirirlər. Onlar tələb irəli sürürlər ki, məzuniyyətə gəlmiş övladları bundan sonra yenidən Qarabağa qaytarılmasınlar. Hərbi xidmətlərini Ermənistan ərazisində davam etdirsinlər. Valideynlər bildiriblər ki, bu günlərdə onlara Rusiya və Azərbaycanın Ermənistandan olan çağırışçıları Qarabağa buraxmadığını deyiblər. Bundan sonra valideynlər də razılaşıb. Ancaq indi deyirlər yox, onlar yenidən Qarabağa qayıtmalıdırlar. Uşaqlardan heç biri bunu istəmir və biz buna yol verməyəcəyik deyə etiraz aksiyasının iştirakçılarından biri bildirib. Etirazçılar bildiriblər ki, müharibə hələ bitməyib. Döyüşlərdən sonraki günlərdə də hərbiçilərin əsir götürülməsi, öldürülməsi halları baş verir.